Çeçenistan Respublikasının başçısı Ramzan Kadyrov Çeçen mühacir hökumətinin rəhbəri Əhməd Zakayev barədə müraciət yayıb. Turkustan Az Qafqaz İnfoya istinadən xəbər verir ki, özünün Telegram kanalında müraciət yayımlayan Kadyrov nəyin bahasına olursa olsun Zakayevi tapacağını bildirib. Kadyrovun sözlərinə görə Zakayevi birinci tapan şəxs onu məhv etməlidir. Mən onu tapacağam, hətta bütün dünya alt üst olsa belə məhkəməyə getməyə də hazıram. O Çeçen xalqının və Çeçen kişilərinin şərəfini aşağılayır. Onu nə kişi, nə də qadın adlandırmaq olmaz. O, Ukraynada xüsusi əməliyyatda iştirak etməmək çağırışlarıyla videolar çəkir. Qaçmağa vətənini tərk etməyi təklif edir. Özünü o biri tərəfdə tapıb vətənə qayıtmaq istəyənlərə Çeçenistan rəhbəri Zakayevi güllələdiyinə görə dinc və firavan həyata zəmanət verib. Kadyrov həmçinin xatırladıb ki, Çeçenistan Rusiyanın ayrılmaz hissəsidir. Pentagon psixoloqları onların beyinlərini necə yuduqlarından asılı olmayaraq, məhz belə olacaq. Biz Çeçenlər Rusiyada azad xalqıq. Biz özümüz də bunun bir hissəsi olmağa qərar verdik.